Bir daha salam əziz Günas TV tamaşaçıları, davam edirik canlı yayımımızı və bu üçüncü mövzuya keçirik. Əsasən Təbrizdə gecə qondu, yəni mövzusudur. Təbriz və yəni haşiyə nişinlər gecə qondu deyəndə bu hər halda bizim öz dilimizdədir. Gecə qondu fars dilində bunu haşiyə nişin deyirlər. Yəni gecə qondu da əslində düzü gecə qondudur. Çünki İnsanlar ehtiyac ucundan gecə ilə gəlirlər bir yerləri, məsələn, bir şey orada tikirlər ki, məmurlar görməsin və yaxud dövlətin xəbəri olmasın. Üstünüz adını bastırır, filan girirlər içinə. İndi sonra da gəlirlər, bir dəsini sökürlər və yaxud bir dəsinə bacara bilmirlər. Yəqin ki, indi bu şəkillərdə siz görəcəksiniz. Bunların hamısı Təbrizə aid olan şəkildir. Yəni, Təbriz ətrafı. Acınacaqlı bir yaşayışdır, bir ağır bir vəziyyət, ağır bir şəraitdir. Təəssüflər olsun ki, minlərlə internetdə belə şəkillər var. Mən bəzi nümunələrini seçdim, sizə göstərmək istəyirəm. Təbriz deyəndə adam adı əzəmətlidir həqiqətən. Yəni, çox həm də Təbrizin haqqında biz danışmaq istəmirik. Deyilənə görə Təbrizin altında hələ bəlkə 4 dənə, 5 dənə Təbriz var. Yəni, o qədər zəlzələlər baş verib və bu həm də eyni zamanda bunun çox uzaq bir tarixi göstərgəsidir. Və hətta deyirlər ki, ümumiyyətlə, bəşəriyyətin yaranış mərkəzi ilə buradır. Yəni, bu şəhərdir, Təbrizdir. Bunun üçün 2 qismətdən, 2-15 dəqiqəli qismətdən ibarət bir dokumentalını və yaxud o sənədli filmdə biz sizə o zamanlar yəni vaxtında göstərmişik ki, orada da ingilislərin çəkdiyi bir filmdir, orada da onlar bu məsələyə işarə edirlər. Yəni Təbriz və ümumiyyətlə Urmu gölü və Təbriz bəşəriyyətin yəni vücuda gəlməsi, başlanğıcın nöqtəsi yeri kimi göstərilir. Ona görə bu şəhərin adı elə belə ad deyil, yəni böyük bir mədəniyyətə sahib bir şəhər. Hələ o vaxt gündə İran adlanan ölkədə heç bir şey yox idi. Yəni, nə İran var idi, nə İran adında ad var idi. Və hətta İran qurulandan sonra belə onun yenə də mədəniyyət mərkəzi Təbriz idi. Təbriz böyük bir şəhər və orada çox böyük alimlər təbii ki, çıxıbdır. Bu mövzunu gündəmə gətirməkdən Təbrizi tanıtdırmırıq. Hədəf bu deyil, Təbriz necə şəhərdir, Təbriz və yaxud Təbrizi tərifləyək, istəyək filan yox. Hədəf yenə də bu dövlətin, yəni bugünkü Molla hakimiyyətinin iqtisadi uğurluqları, ona daxildə hər bir şey, bankı, o ribaları, nə bilim, Sipahın qaçaqçılığı, çirli pullar, kəsif pullar, kəsif iqtisadiyyat filan İranı elə bir vəziyyətə salıb ki, elə bir nöqtəsi yoxdur ki, orada insanlar kənddən, kəsdəkdən baş götürüb şəhərə doğru qaçmasınlar. Yarım milyon onların dili də desək elə haşiyənişin var. Yəni, məmurların özlərinin, yəni bu rəqəmləridir. Yarım milyon haşiyənişin, yəni gecə qondu. Bunlar farsnişin yerlərdən gəlməyiblər. Biri də fars deyir. Bunların hamısı Azərbaycanlıdır. Bunlar Əhərdən gəliblər, Kəleybərdən gediblər, Muğandan gediblər. Nə bilim, burada o bəzmən adları yazmışdı. Məsələn, Bostanabadan gediblər, Həştrutdan gediblər. Çoxlu. O kəndlər iş yox, qazancı yox. Uşaq da böyüyür, biraz yəni şuur tapır, müəyyən yaşa dolur və baxır görür ki, artıq çünki bir, məsələn, kiçik kənd və yaxud ümumiyyətlə obalarda, kəndlərdə, filanlarda
hər bir cavan indiki müasir dünya ilə ayaqlaşmaq istəyir. Yəni istəyir özünü bir o Baftı şəhəri deyilən, yəni o kəndlərin kətdən canını qurtara bir şəhər aləminə girə. Ki orada eləyə bilə məsələn, çünki müxtəlif səbəblər var, müxtəlif adamlar gəlir, müxtəlif yaşda gəlirlər. Gələnlərin hamısı elə işsizlikdən gəlmir. Biri də iş tapa bilmir. Əksəriyyəti işsizlikdən gəlir təbii. Amma biri də məsələn görürsən gəlir, ya görürsən kətdə nəsə bir iş olub, evləri ilə yola getməyib, nəsə bir məsələsi var, başını götürür, şəhərə doğru gedir. Bəziləri hesab edir ki, məsələn, şəhərdə daha çox müvəffəq ola bilər. Bəlkə orada gedib bir şərait tapa bilər, gəlib məsələn bir dərs oxuya bilər filan, bu bəhanələr altında gedir. Amma sonda hamısı gəlir batlağa ilişil qalır. Çünki bunların arxasında hər hansı bir iqtisadi dayaq olmadığına görə bir gəncin istər-istəməz, yəni bunlar ilk növbə ki, mən necə eləyim, çünki kirayə qalmağa pulu yox, parası yox və bəzən iş tapsa belə kifayət qədər yəni para əldə edib gedib şəhərdə kirayənin işin qala bilmir. Qala bilənlər təbii ki, gedir şəhərdə kirayə qalır, amma üst tuturlar ən asan yola. O asan yol nədir? Gedək elə bir taxtadan, dəmirdən bir list dəmir götürür, biraz taxta götürür, biraz mıxdan, müsmardan tapır. Gəlir şəhərə yaxın, yəni yerlərdə ki, çox uzaq olmasın və şəhərə rahat rəftamət edə bilsin. Orada özü üçün bir daxma düzəldir və gedir işləyir, qazanır, gətirir. Görürsən, o daxmanın ətrafında o taxta idi, gətirir, biraz kərpiclər qoyur. Üstünə naylonla, palçıqla filanlar. Mümkün olsa şəkillərdən də göstərim, mən söhbət edəyə bu şəkillərdə satıram. Hər halda maraqlı ola bilər bizim həmvətənlərimiz üçün. Və bu cür hər halda yeşikdən, taxtadan bir təhər mismarlayıb qurur. Sonra görürsən, ya gedir ailəsini gətirir, ailəlidirsə filan. Gəlirlər, obri dostlarına xəbər eləyir, obri qonşusuna filan ki, burada bir yer var. Belə-belə tökülürlər və nəhayət ki, bunlar bu şəhərin ətrafında yerləşirlər. Amma məsələ bundan bitmir. Yəni, bunların məsələsi təkcə gəldi, yerləşdi, özünə biraz genişləndirdi, biraz işləyir, əlinə para tökür, para qazanır, gəlir, məsələn, qırmızı kərpiz eləyir divarlarını. Məsələ bu deyir, məsələ bundan getmir. Yəni, bunun bir kommunal xidmət deyilən bir termin var. Yəni, o xidmət ki, məsəl üçün, bir şəhərlinin əlində imkanları var, bunlarda yoxdur. O cümlədən ən ibtidai işıqları yox, qazları yox, suları yox. Məcburiyyət qarşısında bunlar nə su gəldərlərinə içirlər. Behdaşt demək olar ki, sıfır dərəcəsində. Behdaşlı vəziyyət çox ağır bir durumda, ağır bir vəziyyətdə. Ən önəmlisi, məktəb yox, mədrəsə yox, təlim ala bilmirlər, tərbiyə görə bilmirlər. Çünki bilirsiniz, bunlar çoxalır getdikcə, indi söhbət yarım milyondan gedir təkcə Təbrizin ətrafındakı bu gecə qondulardan. Az rəqəm deyil, nəinki bir şəhərə, bir dövlətə, bir ölkəyə təsir edə biləcək bir olaydır. Yəni, siz təsəvvür edin ki, yarım milyon haşiyə nişin insanları, məktəbləri, mədrəsələri yox. O gənclər, o cavanlar orada o qız böyüyür, orada oğlan böyüyür, 18, 19, 20 yaşına çatır. Bu düzgün həyatını seçə bilmir, düzgün yolunu seçə bilmir. Nəticədə, dedim, oğurluqlar çoxalır, cinayət çoxalır, qətli çoxalır və xüsusilə də, məsələn, tanıyan yox, oradan-buradan gəliblər, heç kim-heç kimi tanımır, bu daha pis. Daha əlləri, qolları, yəni açır hər bir üçün, iş üçün bu gənclərin, bu cavanların. Yəni, bunlar əksəriyyəti, yəni bunlar bir çox cinayət, yəni kriminal işlərə təəssüflə baxırlar. Nümunələr var, məsələn, biz az xəbərlərdə oxumuruq. Keçən dəfə bizdə də göstərildi bir, balaca bir qızın, bilmirəm, adres istəyib qız ondan və yaxud, sırğasına görə, adicə iki dənə qulağında sırğasına görə qızı öldürüb, iki dənə sırğanı qızı onun qulağından çıxardıb. Yəni, təhsil olmadı, elm ocağı olmayanda, tərbiyə olmayanda düzgün və imkanat olmayanda, iş olmayanda istər-istəməz bu cür böyük bir cinayətlərə əl atırlar. Və
əsasən də üçün bu cinayəti o gecə qonumda da törətmirlər. Çünki onlar gələnlərin hamısı hesab edirlər ki, özləri kimidir, yoxsuz, heç bir şeyləri yox. Bilirlər ki, eşkimin cibində heç bir şey yox. Sadəcə gəlib burada bir təhər daldan alırlar, üst tuturlar şəhərə. Üst tuturlar varlı evlərə, varlı yerlərə, küçələrə gedirlər. Və orada müxtəlif, yəni püskülər qururlar. Kimi neyniyə, kimi nağayraq, kimi necə soyaq, filan qadın, xanım, məsələn, öyrənirlər, hardan çıxdı və yaxud gedirlər, qızıl mağazalar yarırlar, nələr və nələr. Yəni bu, cinayətin bir şəhərdə çoxalmasına böyük səbəb olur. Çünki normal halda heç bir şəhər adamı, şəhər sakini işi var, imkanı var, rifahda yaşayır, filan. Digər başqasının puluna, parasına, evinə uğurluq üçün göz tutmaz. Və bu uğurluqlar, bu cinayətlərin, bu sayların çoxalmasının səbəbkarı həm onu şəraitin olunmaması, o kətdə, kəsdəkdə olmayan şəraitlər və gecəqondu məqsədi ilə gəlib şəhər ətrafına tökülənlər təəssüflə törədir. Bunun günahkarı dövlətdir. Bunun ikinci, burada heç bir günahkar tapa bilməz. Həm o gecəqondu üçün gələnlərin, həm o oradakı tərbiyəsizlik ucundan, ucubatından təlim, təhsil, tədris olmadığı ucubatından, yəni bunlar dövlət müqəssirdir bütün bu cinayətlərdə. Dövlət əgər dövlət olsa, dövlət əgər bu millətin pulunu, parasını aparıb Suriyada xərcləməsə, aparıb Lobnanda xərcləməsə, aparıb Venezuelada evlər, binalar tikməsə, aparıb Fələstində bunları xərcləməsə, Hizbullaha bunları xərc etməsə, İraqda aparıb bu pulları, paraları töküb, nə bilim, 1400 il bundan öncə hansısa bir ərəbin ölümü ilə əlaqədar o pulları, paraları aparıb orada o adından xərcləməsə və yaxud terora bu pulları xərcləməsə, heç vaxt, heç zaman ölkədə, məmləkətdə o cür cinayətlər baş verməz. Və belə faciəli bir şəkildə həyat yaşamaz insanlar. O nə şəkilləri idi, siz nümunəsini gördünüz. O nə yaşayışdı. 21-ci əsr. Bir halda ki, hala dünyanın iqtisadiyyatında nəftin rolu var. Və bütün dünya gözünü tikib o nəftə. Və bu da İranın əlində. İndi özünün olmasa da. İndi ora onların deyir, o ərəblərin əyağının altıdır, onların haqqıdır. Amma hər vəclə, indi hüququ, qanunu baxımından İran dövlətinindir. Belə bir nəfti olan, belə bir sərvəti olan bir ölkənin, bir məmləkətin nədən Təbriz kimi bir yer, yeri gələndə də 3-4 dənə o Çarrah Abrasandakı abadlıq və yaxud Çarrah Şəhnazda 1-2 dənə pasaj, Haradasa bir iki dənə, nə bilim, mənzərəli bir yer, el gölü filan, o şəkili qoyasan ki, şəhri əvvəlin, şəhri filan, bar-bar bağırasan ki, dünyada birinci şəhərdir filan, təbliğ eləyəsən, elə bir, amma sənin bir addımlığında yarım milyon insan bu cür faciəli bir şəkildə həyat tərzi sürsün, gəncləri, cavanları, canı bara gəlsin, İndi mən yenə də deyirəm, bu əksəriyyətə şamil deyil. Yəni, əksəriyyət bir iddə yəni, var, yəni içində çoxlu bu cür adamlar təbii ki, təəssüflər olsun ki, bu mühit və bu rejim belə bara gətirib, vardır. Yəni, bunu biz dana bilmərik. Və mən demək istəmirəm, hər bir haşiyə nişin orada onun gəncləri filanları ya uğrudur və yaxud fahişədir filandır, qətiyyən. Amma təəssüflər olsun ki, yəni o bahis olub, o şərait bahis olub ki, var bunun içində. Həmən o haşiyənişin yerlərdə, o yarım milyon içində məvad-ı müxəddir o vəziyyətlə bidad edir. Nə gəlir, nə ziyan gəlir mühitə, camiyə, Təbrizə, oradan çıxır, oradan gəlir. Belə bir dövlət o pulları, o paraları öz millətinə xərcləsə, əgər onun yaşadığı kəndə, Əhərin kəndi, Muğanın kəndiləri, nə bilim, Bostanabad onun kəndiləri, ayrar digər yəni yerlər ki, baş götürüb böyük şəhərlərə qaçmaq məcburiyyətindədir onun cavanları.
və bəzən hətta ailəvi bir şəkildə dədənəsini, nənəsini götürüb gəlirlər. Heç bir çünki imkanatları yox. Neynəsin, kətdə qalsın, ölsün. Üst tutur şəhərə. Gedir, heç olmasa deyir ki, məni burada tanıyan yox. Hərə bir iş görür. Biri süpürgəsilik eləyir, biri ham. Çünki bizim kültür mədəniyyətdə bu yaxşı sayılmır. Maalesef və çox təəssüf ki, belədir. Avropa ölkələri, Amerikanın özündə o bir şərəfdir. Bir süpürgəçi. İndi burada mən bir faktı deyim, bəlkə inanmayasın. Burada Amerikada zibil, yəni aşqalların daşınması fəhləsindən tutmuş o maşınına, ranəndəsinə qədər bunların əksəriyyəti yerli amerikalılar bu işi görür. Çünki hüququ çoxdur, maaşı çoxdur. Və çünki həm də ona görə ki, düzgün iş görürlər. Bəlkə də bizim kimi gəlmələrin əlində olsa, biz düz eləmərik. Yəni, bir dənə görəsən aşqalı boşaltdıq, o birisini atıb qoyub çıxıb gedərik. Amma bunlar eləmirlər. Bunlar dəqiq və düppədüz vaxtında, saatında, zamanında gəlir, aşqalı götürür, boşaldır, qabını qoyur, gedir. Görürsən ki, bir dənə kiçik şəhərlər bir-birdən və böyük, 2 saatin içində hamısını tərtəmiz elədilər, getdilər. Həftədə bir dəfə. Süpürgəsi həmçinin. Bir dəfə, 2 həftədən biri gəlir, təmiz maşınlardan süpürürlər. İndi yerlər var. Bəzən görürsən, əl süpürgəsilər var ki, orada şəhərin məsələn mərkəzlərində doludur. Qızlar, kişilər əllərində gəlirlər, süpürürlər, siqaret atanlar, filanlar olanda onları qoymurlar. Çünki gün ərzində şəhər tərtəmiz olur. Bu bir şərəfdir. Yəni, bunun üçün bu mandör, bunun üçün ki, məsələn, mən bu işi görmərəm, mən filan eləmərəm, mən neynəmərəm filan. Çünki yaxşı da pul alırlar, yaxşı para alırlar. Saatına 50-60 dolar, biraz çox, məsələn, hətta təcrübəli olsa, 100-dən çox saatına pul alır. 100 dollardan söhbət gedir. Təsəvvür eləyin ki, yəni, tutalım, məsələn, bu gün ərzində 500 dollar olsa, ayda 15 min dollar pul eləyir. Hər adam o pulu burada Amerikanın özündə qazana bilməz. Ticarətlə məşğul olanları filanları demirəm, özünün biznesi var filan. Adi bir adam, müəllim, polis, karmen, nə bilim, nə, o pulu qazana bilməzlər. İmkanı yoxdur. Amma təəssüflər olsun, çünki dedim, bizim fərhəngidə bu yaxşı sayılmır. Onun üçün bunlar öz kətlərində, obalarında, kəssəklərində bu işləri, bir sıra işlər var, man bilirlər, görə bilmirlər filan, üst tuturlar böyük şəhərlərə. Bu dövlət eləyə bilər şərait yaratsın. Dövlət dedim, o pullar ki, paralar ki, hər yerdən gəlir. Məsələn, Güney Azərbaycanın özünü söküb dağıdıb aparırlar. Sərvətini talan eləyirlər. Bilirsiniz nə qədər qızıl, nə qədər gümüş, nə qədər mis Güney Azərbaycandan aparırlar və davam etməkdədir bu. Və bu elə bir sərvət deyir ki, bunun sonu olmasın, o bir zaman dağdır. Tapıblar, o dağ qutarır, yəni eşirlər. Eşir, apış, bir də görürsən, bir dənə dağ yoxdur. Qutarandan sonra qutardı, yəni onun sərvət milyardlar dolar Güney Azərbaycandan xaric eləyirlər. O süngünün o misi ki, bu günləri bunlar onları məhv eləyirlər, aparırlar. Və yaxud o Qızıl Dağı var, adı mən indi unutdum, keçən dəfə şəkillərini də qoyduq, haqqında danışdıq. O qızılı ki, orada məhv eləyib götürüb aparırlar. Elə bir imkanı olan, sərvəti olan bir millət, bir şəhərdən, elə söhbət bir şəhərdən gedir. Dünya Azərbaycanın hamısından getmir. Niyə bir şəhərdə yarım milyon gecə qondu olsun? Və həman o su istifadə eləyib olardı ki, təhsili yox, elmi yox. Elmi təhsil olmayan bu dönəmdə, bu günümüzdə cahildir. Bunu biz qəbul etməliyik. Elə hər dönəmdə belədir. Elm adama bilgi verir, şuur verir. Dünyaya gözü açır, oxuyur, kitablar oxuyur, qəzetlər oxuyur, rüznamələr oxuyur. Radio, televizyon müxtəlif dillərdə dili bilirsə başa düşür və onun beynini gözünə açır ki, dünyada nələr baş verir. O bilir, özü hüdudlarını da bilir, hüquqlarını da bilir, qanunun da rayiyyətini bilir. Amma cahil insan bunları eləyə bilməz. Dərrakəsi olmaz ki, o özü ilə bağlı bir nə etməlidir filan. Bunu bəli, bunu tez
Gələrlər, götürərlər, apararlar məscidlərdə, filanlarda biraz təlim verərlər, əlinə bir silah verib göndərərlər Suriyaya vuruşmağa. Göndərməyin bu uşaqlarınızı. Oradan da o fəqirnişin yerdən də əsasən bunlar, bu gedənlər. Doludur bu gün Suriya. 4-5 min adam göndəriblər. Əksəriyyəti azərbaycanlıdır. Suriyanın məsələsi 5 günə, 10 günə bitəsi deyil. Bu illər boyu çəkəcək. Ora gedən o 4-5 minin, mən inanmıram oradan salamat adam qayıtsın. Cənazələr başlayıb gəlməyə. Hələ o ən yüksək, o sərtib, nə bilim, sərleşər, filan, filan, yüksək rütbəliləri ki, 25-ini elan elədilər. 2 həftədə 25 cənazə gəldi. Amma o ki, elə belə adi adamlardır ki, adı sanı bəlli deyir. Elə orada bir yerdə torpağın altında bastırıb, bir dənə də daş qoyurlar. O indi da o müxalif qrupların əlinə düşdə çıxardırlar, yandırırlar. Düşməsə də ki, qalıb da. Yüzlərlə insanlar dəfn eləyiblər. Baxın, görün, yəni o evdə o görün uşaqlarınız hardadır. Yəni bir çoxlarını bilirsiniz ki, ailəsindən filandan xəbərsiz götürüb aparırlar. Məhz o tipli adamları bunlar rahat eləyə bilərə keçirir. Dövlətin bilmirəm, o şəkilləri biz bir də yayaq, bir də ara sıra göstərək bu bu haşiyənişin və yaxud bu gecə qondular. Bunların yayı cəhənnəm, qışı da cəhənnəm. Çünki bunlar heç bir imkanata malik, yəni indi bəziləri, bəzi yerlərdə ola bilsin ki, bərq də çəkiblər, indi bu hamısı deyil, amma əksəriyyət yerlərdə bunların bərqi yox. Əksəriyyət yerlərdə bunlar, bu qışda bunlar nə iş görür, qışda bunlar nə qayırır, necə yaşayırlar? Və yaxud yayın o cəhənnəm istisində bunlar necə həyat sürürlər? Deyə bilərik, istini yola vermək olar, amma soyuğu yola vermək çətin. İndi bugün dünya internetlə nəfəs alır. Biz onu qəbul elədik, eləmədik. İndi ola bilsin, bəzi biri də bunu zəruri həyatda hesab eləmir. Bizim camiyə üçün ola bilər, amma qərb ölkələr camiyəsi üçün internet zəruri, necə məsələn bir evə su çəkmək zərurətdəndir, işıq çəkmək zərurətdəndir, qazı olmaq zərurətdəndir. İnternet də qərb dünyasında evdə olması və yaxud internetə əl çatması bir zərurətdir. Çünki insanlar bütün işlərini internet vasitəsilə görür. Yəni, filan idarəyə durum, qaçım işimin dalacaq, banka gedim, gedim işimin dalacaq, nə bilim, filan eləyim, qətiyyən. Və yaxud gedim, işıq pulu ödəyim, gedim, su pulu ödəyim, gedim, qaz pulu ödəyim, filan. Burada ham oturub evində internetlə ödəyir. Heç kim bunun üçün ora-bura o idarəyə, bu idarəyə qatmır. Gedim, bankilərin hamısı bir adam bankidə görə bilməzsiniz, təsadüfən. İndi bəzilərinin müşkülü var, ya nəsə var, gedərlər orada, ayrı bir məsələ. Həmçinin elə işıq idarələrində, qaz idarələrində, nə bilim, nə, bu. Bunların hamısı o dövr buranın özündə, mən Amerikadan danışıram. Çoxdandır, yəni biz illərdir, bəlkə 10 illərdir burada o sistemə keçiblər. Yəni tam hər bir şey online sistemi ilə, yəni bunlar qərb üçün zərurətdir, onu demək istəyirəm. İnternet məsələsi çox-çox zərurətdir. Məcburən İran camiyəsi də buna doğru gedir. İndi düzdür, bugün istifadə fərqlidir. İndi İranda əsasən internetdən istifadə edirlər, çatlaşma, xəbər oxuma, xəbər göndərmək, video qəbul eləmək, video göndərmək filan. Bu özü də, bu işdir, yəni, və həm də yəni zəruri bir işlərdən biridir. Hələ bəlkə, bilmirəm, keçib ya yox, keçməyib o sistemə ki, hər bir şeyi şu, yəni internet vasitəsilə görəsən, onu mən bilmirəm dəqiqən. Xəbərim yoxdur, bəlkə də indi bəzi yerlər, amma əksər yerlərdə ki, bilirəm, elə deyir. Yəni, zəruri işlərdən biridir. O, yarım milyon insan siz təsəvvür eləyin ki, bundan məhrumdur. Yenə də bütün bu məhdudiyyət
ki, Güney Azərbaycandan biz danışırıq, hakimdir və mən həm də demək istəmirəm bu. Məsələn, İranın bir çox yerlərində belə deyir, yox. İranda da elə yerlər, çox yerlər var yəni. Bəlkə yəni Şirazda olmaya, mən inanmıram Şirazda məsələn bir gecəqondu olsun, İsfahanda olsun. Tehran ki, doludur. Onlar bu dövlətin ayrı seçki siyasətidir, bəllidir. Dövlət həmişə hər zaman bir neçə şəhərlərə çox diqqət edib və çox buduca ayrı, nisbət ayrı ustanlara, o da İsfahandır, biri, biri Şirazdır, biri Kirmandır. Çünki belə olmasaydı, məsələn, durub Xəzərdən Kirmanın çəvirliklərinə su çəkməzdilər. Çəkirlər, orada proses gedir, işləyirlər, nə bilim, minlərlə loderlər, borduzellər, filan, lülələr, o qədər buduca qoyub sərf edirlər, gecə-gündüz orada çalışırlar. İndi neçə ilə qutaracaqlar, dağların ürəyini yarırlar. Onun üçün nə qədər illər çəkəcək ki, o dağları yarsınlar ki, ta o lülələri, su borularını oradan keçirsinlər. İşləyirlər. Yəni demək istəyirəm, onlar özləri ilə məşğuldurlar. Onlara lazım olan yerdən məşğuldurlar. Halalları olsun yəni. Gəlib süngünün misini, qızılını, filanı aparırlar, çəkib aparıb Kirmana su çəkirlər. Kəvir, orada kəviri lut və kəviri nəmək. Ora su çəkirlər. Yəni o mənada halallar olsun ki, çünki biz millət olaraq bir qədər çox biganəyik bu məsələyə. Susanın başına hər oyun gətirərlər. Dinməyənin, qorxanın başına hər oyun gətirərlər. Hələ biz bir-birlərimizə baxaq, güdək. Görək, filan kəsi nə deyir, o münasibəti nədir. Və yaxud baxaq, görək, filan molla. Üçün vilayət olmuşuq da, mollalardan itaət edirik, əksəriyyətimiz yəni. Mən onu milli faalları, o hüququnu bilənləri filanlara demirəm. Onların yerləri başqa. Yəni o adamlar ki, müştəyid dalayacaqdır. Bugün müştəyidə tabi idi ki, onu müştəyid nə fitva verəcək. Və yaxud İmam Cümə nə fitva verəcək, onlara deyirəm. Siz orada gözləyin, fitva gözləyin, talan eləsinlər. Orada bir tərəfi behişt eləsinlər, başqa bir tərəfi cəhənnəm. Məvaddi müxəddirin satıcısı, alıcısı çoxalsın, mövtad xiyabanlarda, küçələrdə dolsun, uğurluqlar çoxalsın, təcavüz çoxalsın, fahişəlik çoxalsın. Gözləyin görək nə olur. Gözləyin başqa sonra görək nə vaxt gələcək. Ki biz duracağıq, diskinəcəyik, özümüzü silkələyik və bu məsələ ilə bağlı iradə meydana nümayiş etdirməliyik, meydana qoymalıyıq, göstərməliyik. Əks təqdirdə mən dedim, yəni bunlar Azərbaycana qarşı müxtəlif cəbhələrdən hücum və fişarları var. Yer adlarımızı dəyişirlər, coğrafiya adlarımızı dəyişirlər. Sularımızı qurudurlar, yeraltı sərvətlərimizi aparırlar, məktəblərimizi bağlayıblar. Keçmiş məktəblərimizi yıxırlar, abidələrimizi dağıdırlar, sərvətlərimizi dağıdırlar. Yəni, karxanələr bağlanır, işsizlərin sayı çoxalıb, təlaqın sayı çoxalıb, acıların sayı çoxalıb, kətdən mühacirətlərin sayı qat-qat çoxalıb. Bir nəyi gözləyirik, mən bilmirəm. Yəni, nə etməlidirlər, başımıza nə oyun gəlməlidir ki, ta biz duraq etirazımızı bildirək. Mən yenə deyirəm və həməşə biz deyirik. Bunları deməkdə biz heç bir kimi inqilaba da dəvət etmirik. Gəl rejimi inqilab elə. O rejimi, heç kim rejim çevirə bilməz. Yəni, danışıqla. Rejim lazım olanda millət özü çevirir. Vaxt olanda biləndə lazım. Amma bunları deməkdə biz tələb etməliyik haqlarımızı. Biz səhnədə olmalıyıq. Etiraz etməliyik. Millət vəkili etiraz etməlidir. Müəllimlər etiraz etməlidir. Ziyalılar qabağa düşməlidirlər. İmam cümələr qabağa düşməlidirlər. Yəni, bunlara xitabən. Mən bir 5-6 dəqiqədə zaman ayırım bu bölümün üçün, bəyəxtləri üçün dedim, Urmu. Birinci qismətdə zaman çatmadı. Ona görə mən bilmirəm, əgər vaxt var, 5-6 dəqiqə, 7 dəqiqə, bəli. 10 dəqiqə. 10 dəqiqə vaxt alaq, ara alaq, yoxsa mən davam edim. Bəli, o zaman biz ara alaq, davam edəyəm. Bəli, davam, efir otağından bilirlər ki, 5-10 dəqiqə davam edə bilərəm. Urmu voleybol bu olayı, voleybol olayı bilirsiniz ki, keçən oyunda
bir olay baş verdi ve orada olan Urmiya'dan olan bizim milli faallarımız, gənclərimiz çıxdılar. Bir oyuncusunun ki, dədəsini kürt baltarında caygahı vicdədə gətirdilər, oturtdular. Və bu bir mesaj idi ümumiyyətlə ki, buranı yəni kürtnişin bir yer kimi göstərmək istəyirdilər və mən bayaqları dedim ki, bunlar həməşə bu kürtlər Urmu Kürdistanın qəlbidir şuarı ilə eyni o Bismetala kimi hər danışıqlarında, yazılarında bunu yazırlar, qeyd edirlər. Çün həm də həssasiyyət var, ona görə də o kürt paltarı ilə caygahı vijiyə dəvət olunması orada olan cavanların, gənclərin xoşuna gəlmədi, etiraz elədilər və etiraz nəticəsində o adamı məcburən caygahdan endirdilər, hətta salondan çıxartmaq məcburiyyətində oldular. Çünki belədir, el gücü, sel gücü, belədir. Yəni, millətlə bacarmaq olmaz. Hətta topla, tankla da gətirib onu orada otursaydılar, millət istəməsə orada insan özü əzab çəkər, otura bilməz. Və nəhayət orada bəzi şuarlar səsləndi ki, mərg bər fars, yəni farsa ölüm olsun şuarı, ki bu Tehrandakı şəhərdarın timinin, yəni Urmiyanın timinin orada başına nə oyun açdılar, qapıları bağladılar. Keçən liqada və tərəfdarlarını o ki var çırpdılar. Əgər o video olsa, mənim söhbət eləyirli, hətta onu biz yaya da bilərik, göstərə də bilərik ki, məmurlar necə vəhşicəsinə Güney Azərbaycandan, xüsusilə də Urmu şəhərindən ora gedən voleybol tərəfdarlarından davrandılar və həm də ona cavab olaraq əsəbi, yəni bir gənclər, cavanlar, nəhayət ki, bunlar Urmudakı növbəti, yəni liqanın birinci oyununda bu səhnəni yaratdılar və o şuarları da verdilər. İndi bundan sonra bu ələm eləyiblər bu fars ziyalılar, radio televizyonları ki, güya Cənubi Azərbaycanlılar faşistdirlər, bunlar pantürkistdirlər, bunlar məqalələr yazırlar. Çox qəribədir öz, yəni dırnaqarası özlərini ziyalı hesab ediblər. Amma çox maraqlıdır, yəni təbii, mən bu açıqlamanı verib ki, keçən dəfə də mən dedim, o salonda mərgbər fars deyəndə bir millətin heç vaxt digər millətlə müşkülü yoxdur. Onların o panfarsizm, o ideyaya qulluq eləyənlərə, məsələn, o federasiyonda ki, oturublar və farsçılıq siyasəti yürüdürlər, ayrı seçkilik siyasəti aparırlar, onlara xitabdır. Dayıb durub bunu cümlə ilə deyə bilməzlər. Çünki şuar gərək qısa ola və həm də eyni zamanda ahəngi düzgün ola. Onun üçün mərgbər fars, yəni şuarlarını vurarsa. Yoxsa bunlar deyə bilməz ki, məsələn, mərgbər nə bilin, filan kəs, əz nicadi filan kəs. Yəni, belə bir şuar olmaz. O anlamda indi bunu istər-istəməz ələm eləyiblər. Bilmirəm, mən o Tehrandakı olayın səhnəni göndərmişdim. Əgər olarsa, yəni bunu biz... Hazır olsa biz efirə də verə bilərik. Bunların o şuarı, məqalələr yazmaları balaca bir sualla müraciət edirik. Çox kiçik bir sualla. Həmin o ziyalılar, dirnaqalası ziyalılar və yaxud o radio televizyonlar ki, bar-bar bağırırlar bu məsələ ilə bağlı. Dövlət televizyonundan azadlıq meydanında Təbriz və Azərbaycanlılara o göbəkdən aşağı deyilən söyüşlər, yamanlar veriləndə elə bu səssiz getsin, səs olmasın. Tək elə bu cür getsin ki, görsünlər bu, həm də bu söhbət gedə-gedə ki, bu şəhərdarı timinin tərəfdarlarının başına Tehranda nə oyun açıblar? Böyük mədəniyyətdən danışırlar. Güya Urmiyada Urmiyəlilər mədəni döyürlər. Bunlar qeyri-əxlaqi hərəkətlər eləyiblər. Bunların əxlaqlarına baxın. Özü də hamısı məmur. Əliyalın insanların görün başına nə oyun açırlar. 3-4 ay bundan qabağın filmidir. Bu yəni o Tehrandakı o olay televizyondan ki susurdu Ferdowsi Pur ki daha aydın şəkildə Azərbaycan əleyhinə o küçə söyüşləri eşidilsin. Bunlar haradaydı? Bunlar niyə yazmırdılar? Televizyonlar niyə onu məhkum eləmədi? Niyə məqalə yazıb məhkum etmədilər?
Ona görə mən demək istəyirəm ki, yəni bunların hamısı bir baskıdır, psixoloji bir baskıdır. Urmi gənciləri, Urmi cavanları qətiyyən öz bugünkü siyasətlərindən, yəni o mövqeylərindən zərrə qədər geri oturmasınlar. Və mənə bir mesaj göndəriblər. Urmiyadan gəlib bu mesaj ki, güya bunlar belə bir qərara gəliblər ki, Sənəndəc və digər Kürtnüşin, yəni məntəqədən yerlərdən ki var, Kürt paltarları ilə bunlar növbəti şəhərdarın oyununda gələcəklər bunlar salonlara və Kürt paltarı ilə dolduracaqlar o salonu, 12 minlik salonu ki, bir növ həm də həm sübut eləsinlər ki, güya bunlar elə Urmi bunlarındır və bu Kürtlər əksəriyyəti təşkil verir, həm də ki, keçən dəfəki o olayın hadisəsinin əvəzini çıxsınlar. Belə bir bilgi var, məlumat var. Hər ehtimalata qarşı şəxsən mənim üçün inandırıcı deyil, onlar o cürət eləyə. Çünki bir şəhər ki, onun təxminən 80% türk və 20-25% kürt təşkil verir, o cəsarət eləyib gəlib elə bir olay hərəkətə, yəni start verməyələr. Ola bilsin ki, kimlərinsə bəlkə qarşı durma, yaratma niyyətləri var. Bu da ayrı bir məsələdir. Və biz ümid edirik ki, yəni belə bir məsələyə də bizim gənclərimiz, cavanlarımız getməsin. Salondur, oyundur, hər kim gələ bilər. İstədiyi paltarı ilə, geyimləri ilə də gələ bilər. Bu heç məsələ deyil. Kürt dəyər, Urmiyada yaşayır, Kürt paltarı geyir. Heç bir müşkülü yoxdur. Yəni bu dünyanın heç yerində geyiminə görə, paltarına görə irad tutmazlar və yaxud etiraz etməzlər. Amma o yerdə ki, o təxrib edici siyasətlər və insanların hissini qaldıracaq bir siyasət yürütmək istəyirlər. Bəli, o zaman müqavimət eləmək lazım, tənbih eləmək lazım, şüar da vermək lazım və əksəriyyətlə həm də səhnədə olub onların cavabını vermək hər bir vətəndaşın, təbii ki, hər bir türkün bu borcudur. Belə olsa qətiyyən biz yəni onların qarşısında dayanmalıyıq, durmalıyıq. Ona görə də həmişə olduğu kimi 12 minlik bir salondur. Hər zaman həmişə olduğu kimi biz əminik ki, öz yəni sevimli şəhərdarı timini ki, hal-hazırda liqada birinci yerdədir. Yəni liderlik eləyir qrupa, yəni liqaya, voleyboldan söhbət gedir. Davam eləsinlər və bu davamiyyəti arxasında dursunlar, salonlara gəlsinlər. Heç bir yəni qarşı durmaya da yol verməsinlər. Biz bunu istəmirik, belə bir qarşı durmalar olmasın. Amma gördünüz ki, o cür təxrib edici siyasətlər var ki, əsasən də məsullar tərəfindən ki, öyrədiliblər və həyata keçirilir. Bəziləri pulla alınır, bəziləri bir dövlətin siyasətini yürüdür. Yəni, onların qarşısında mütləq müqavimət göstərmək lazım. Azərbaycanın əzəli və əbədi olan Urmi şəhəri. Türk şəhəridir təbii ki. İndi bunlar öz məcazi nəqşələrdə çox şeylər çəkə bilərlər. Mən bir xəritə gördüm, bir nəqşə gördüm, hizbi demokratın yəni nəqşələrindən biri idi ki, yəni kürdlərin ki, Gürcüstana qədər gedib çıxıblar. Suriyanın bir qismi, Türkiyənin bir qismi, Güney Azərbaycanın bir qismi, Gürcüstanın, Quzey Azərbaycanın bir qismi, ta sulara qədər. Yəni, gəlib orada Xəlic Farsa da gəlib çıxardıblar. Yəni, Kürdistan adında bir xəritə çəkiblər ki, güya bunu həyata keçirəcəklər və belə dövlət Ərbildə qərb dövlətlərinin sayəsində qurduqları hələ bir dənə kiçik bir muxtariyyəti əllərində saxlaya bilmirlər. Onun üçün amma hər ehtimalata qarşı biz millət olaraq səhnədə olmalıyıq. Hər imkanla, kimin nə imkanı var o imkanla təbii ki, bu cür olayların, hadisələrin qarşısında durmaq üçün biz səhnədə olmalıyıq. Bu qalan qismət telefonlar üçündür. Mən yəni ümid edirəm ki, bu üç mövzu elə bir mövzudur ki, yəni hər kəs müdaxilə edə bilər və bu mövzular haqqında qısa aradan sonra telefonlarımızı açıq qoyacağıq da sizlərdən eşidək, bizimlə qalın.